Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Bugün xüsusi buraxılışımızda qeyri-adi və fəxrlə təqdim edəcəyimiz bir qonaq var. Həyatda üç cür insan var. Bəziləri dünyaya gəlir ki, ona tamaşa eləsin. Bəziləri orada nə isə dəyişməyə çalışır. Digərləri isə həyatı yaradır öz düşüncələri, öz davranışları ilə. Bugün qonağımız sadəcə Azərbaycan səhiyyə tarixində deyil, beynəlxalq səhiyyə arenasında kifayət qədər nüfuzlu, tanınan və sevilən bir elm adamıdır. Professor Nadir İsmayılov. Professor Nadir İsmayılov Azərbaycan Psixiatriya Assosiasiyasının sədri olmaqla bərabər, həm də Amerika Psixiatriya Akademiyasının Məsləhət Şurasının özüdür. Eyni zamanda Prezidentin fərmanı ilə əməkdar həkim titulunu almışdı. Professor, xoş gəlmişsiniz. Çox sağ olun. Çox böyük şərəfdir sizi qonaq kimi verilişimizdə görmək. Düşünürəm ki, bugünkü söhbətimiz sadəcə izləyicilərimizə maraqlı 30 dəqiqə deyil, həyatlarının dönüş nöqtəsi ola biləcək bilikləri verəcək. Buyurun. Ölkəmizdə bir neçə az sayılı barmaqla sayılası insanlar var ki, mən bu sualı onlara verə bilərəm. Siz də onlardan birisiniz. Hazırda ümumilikdə Azərbaycan xalqının ruhi vəziyyəti, psixi sağlamlığı nə cürdür? Başqa ölkələrlə, xalqlarla müqayisə eləsək, biz o qədər də mənfi cəhətcən fərqlənmirik. Əksinə, bizdə bəzi göstəricilər var ki, dünyada mövcud olan rəqəmlərdən aşağıdır. Məsələn, intihar halları bizdə yüksək deyil. Baxmayaraq ki, tez-tez bu faktla rastlaşırıq, ancaq biz rəqəmə görə bizdə aşağıdır. Sonra şizofreniya tutulanlar biz deyirik ki, dünyada 1%-dir. Ancaq bizim statistika 0,6% göstərir. Mən elə hesab edirəm ki, bir çox xəstələr uçota alınmır. Ona görə də o 1% dünyanın bütün ölkələrində eynidir şizofreniya xəstəliyinə qarşı. Sonra başqa xəstəliklər... Depressiya məsələn, professor. Depressiyaların statistikasını mən son statistikanı deyə bilmərəm. Onu deyə bilərəm ki, Azərbaycanda son illərdə depressiyalar çoxalıb. Son qalibiyyət, zəfər zamanından sonra əhvalımızda bir dəyişikliyi hiss edirsinizmi? Çox, çox. O, bizim o zəfərimiz elə bir tarixi hadisədir ki, hamının beynində qıcıq yaradıb. Niyə? Biz ümidimizi itirmişdik. 30 il idi işğal altında qalan torpaqları necə azad eləməyin yolunu tapa bilmirdik. Ancaq Allah Taala elə bir qismət verdi ki, bizə Ali Başkomandan başda olmaqla onun siyasəti nəticəsində biz buna nail olduq. Bu, hər kəsi ürəkdən sevindirən bir, elə bir sevincdir ki, onu heç vaxt yaddan çıxartmaq olmayacaq. Sevinç ruha, psixikaya necə təsir edir? Müsbət təsir edir, əlbəttə. Çox adamlarda o yüngül xəstəlikləri yoxa endirir. Bu, faktdır. Xəstəliyinin yüngül keçməsinə səbəb olur. Ona görə ki, əqli taraz olan adam bu fakta göz yuma bilməz. Ona başqa cür baxa bilməz. Doğrudan da çox böyük bir nailiyyətdir Azərbaycan xalqı üçün. Biz bununla fəxr eləməliyik, qürur duymalıyıq, bu belə də olmalıdır. Professor, bəzən deyirlər ki, filan kəs filan torpaqdandır, onun xasiyyəti bu cürdür. Hansı ərazidə doğulmağımızın bizim davranışlarımıza, psixikamıza təsiri varmı? Əlbəttə var. Stolun ətrafında 4 nəfər oturur. Otursun, oturdaq. Şəkili, Lənkəranlı, Naxçıvanlı, Bakılı. Vallahi onlar bir-birini başa düşməyəcək. Ona görə ki, onların hərəsinin özünə məxsus ləhcələri ilə yanaşı psixoloji durumları da var. Həyata, həyatdakı hadisələrə özünə məxsus baxışları var. Onlar az da olsa fərqlənir. O fərqli fərqi həkimlər, xüsusilə psixiatr həkimlər
hiss edilir. Dünyada sözün gücünle çalışan yazıçılar ve psikiyatrlardı. Dermanlardan ziyade siz hastalarınıza hem de sözle, fikirle melham olabilirsiniz. Yaşamak istemeyen adamı, hansısa mütefekkirin veya da öz hayat tecrübesinden dermanlarsız yaşatmak mümkündür mü? Eğer onda ciddi hastalık varsa, dermansız mümkün değil. O mütləq müalicəyə cəlb olunmalıdır. Ancak elə pozuntular var ki, yüngül. Onlar psixoloq vasitəsilə, hayatının yaxşılaşması vasitəsilə, ətrafındakı qohumların, valideynlərin təsiri nəticəsində o pozuntunu dəf eləyə bilər. Məsələn, yüngül depresiyalardır, nevrotik hallardır, bir sıra çox ciddi olmayan daxili xəstəliklərdir. Bəli, bunlara insanın əhval ruhiyyəsi çox ciddi təsir eləyir. Azərbaycan Psixiatriya Assosiasiyası 1922-ci ildən bəri fəaliyyət göstərən bir cəmiyyətin varisidir. Və bu uzun illər ərzində, mövcudiyyət tarixində böyük layihələr, işlər görülüb. Və bu layihələrin çərçivəsində bir çox ölkələrdə olmuşuz, öz bilik və özünüz tərəfindən təcrübə nəticəsində qazanılan metodikalarınızı beynəlxalq arenada da paylaşmışsınız və bunun üçün də bütün dünya sizi sevir. Hətta dünyada beynəlxalq ilin adamı seçilmişsiniz. Azərbaycanda mövcudiyyət tarixində məhz bu hadisə, assosiasiya üçün ən vacib hadisədir deyə biləcəyimiz sizin üçün. Məhz Profesor Nadir İsmailov üçün hansıdır? Assosiasiyanın fəaliyyətindən çox geniş danışa bilərəm. Ancaq mən bir 3-4 faktı misal gətirmək istəyirəm. Assosiasiyanın köməyi ilə bizdə assosiasiyanın quruluşu, strukturu, vəzifə bölgüləri yaradılıb. Bizim təşkilatda tək mən yox, mənimlə yanaşı ən az 25 nəfər və daha çox adamlar fəaliyyət göstərir. Rayonlarda, ondan sonra psixiatriya müəssisələrində və s. Sonra psixiatriya haqqında dövlət qanununu biz, necə deyərlər, tərtibində iştirak olmuşuz. Tərtib eləmişik. Sonra psixiatriyanın gələcək strategiyası yaxın illər üçün, mən deyərdim ki, yaxın 20 il üçün nələr olmalıdır, hansı gözləntilər var, onların hamısı orada əks olunub. Sonra belə bir bizim kitabçamız var, hər həkimin stolunun üstündə olmalıdır. Beynəlxalq, xəstəliklərin beynəlxalq təsnifatı. Onun son 4 tərcüməsini, çap olunmasını, istifadə olunmasını assosiasiyanın iştirakı ilə biz təşkil eləmişik. Beynəlxalq xəstəliklər təsnifatının 8-ci baxışı, 9-cu, 10-cu, indi isə 11-cini hazırlamışıq, çapda eləmişik, prosto onu hələ tətbiq eləmirik. Nazirliyin əmrini gözləyirik. Bunu da eləyən assosiasiyanın deməli fəallarıdır. Çoxlu konferanslar, görüşlər, xarici ölkələrdən dəvətlər var. Biz hətta ona nail olmuşuq ki, Harvard Universitetinin professorları 3 dəfə Bakıya gəlib, burada kurslar keçirib, simpoziumlar keçirib və Azərbaycan üçün onlar hər ilə bir-iki nəfər yer ayırıqlar ki, bizim mütəxəssislər, yəni psixiatrlar, geçsinlər orada, kurs keçsinlər. Təxminən 10 nəfərdən çox adam biz ora göndərmişik, orada kurs keçib, gəlib, indi bizim aramızdadır. Buna nail olmuşuq. Xarici ölkələrə gedənlərin sayına görə psixiatrları xüsusi qeyd eləmək lazımdır. Bizim fəal psixiatrlarımızdan eləsi yoxdur ki, ən azı 7 dəfə, 10 dəfə xarici ölkələrdə, kongreslərdə, konferanslarda iştirak eləməsin.
İndi mən özümü demirəm, mən çox olmuşam. 27 ölkədə 57 dəfə müxtəlif kongreslərdə, konferanslarda iştirak eləmişəm. Biz Ümumdünya Psixiatriya Assosiasiyasının idarə heyətinin üzvüyük. Ümum Avropa Psixiatriya Assosiasiyasının üzvüyük. Bir də Beynəlxalq Cenevre Təşəbbüsü Təşkilatı var. Onun üzvüyük. Hər il ora üzvülük haqqı ödəyirik. Orada keçirilən, onların iştirakı ilə keçirilən bütün tədbirlər bizə əvvəlcədən xəbər verilir və biz orada iştirak edirik. Çox vaxt hətta onların yardımı ilə ya yol pulunu, ya üzvülük haqqını onlar ödəmək şərti ilə. Bunların hamısı assosiasiyanın fəaliyyətinə aiddir. Həqiqətən də çox böyük işlərdir. Professor, ümumiyyətlə tibb tələbəsi müəyyən bir müddət ümumi tibbi təhsil alır, amma bir müddətdən sonra öz dar ixtisasını seçir, yani, belə deyək. Yani. Professor Nadir İsmayılovu məhz psixiatriya sahəsinə gəlməyə nə sövq elədi? Birinci kursda, yox, ikinci kursda oxuyarkən biz qış tətilində də bir ənənə şəklində Çinar ansamblı var bizdə. O hər hansı bir şəhərə gedirdi. Rusiya, Ukrayna ya Pribaltika. Həmin ildə mən ikinci kursda oxuyanda qış tətilində Donetsk şəhərində gedəsi olduq. Mən orada nə oxuyanam, nə musiqi alətlərində çalan deyiləm. Ona görə mən ona görə düşmüşdüm ki, o siyahıya 40 nəfərin içində o vaxt bizdə həmkarlar təşkilatı var idi. Onun büro üzvüydüm. O mədəni kütləvi şöbəyə ayrılmışdım, ona cavab deyildim. Ona görə məni o siyahıya salmışdılar. Ancaq o gediş mənim həyatımda çox böyük rol oynadı. Sənətimi seçmək də ondan sonra başladı. Məsələ buradadır ki, ora gecə vaxtı çatdıq, yataqxanada bizi yerləşdirdilər. Divarda bir elan gördüm. Yazılıb ki, dünən 5-ci kurs tələbəsi Kaşpirovski bir seans aparıb, leksiya oxuyub və hipnoz seansı göstərib. Bu məni çox maraqlandırdı. Təəssüf elədim ki, niyə biz bir-iki gün tez gəlməmişik ki, orada iştirak eləyək. Profesor, bu bildiyimiz Kaşpirovskidir. Bəli, bəli, bəli. 5-ci kursda oxuyurmuş onda. Bəli. Mən onda bizim rəhbərimizdən, biz ora aparandan xahiş elədim ki, icazə ver, mən gedim onu tapım, xahiş eləyim gəlsin bizə də o məruzəni oxusun və hipnoz göstərsin. Rəhbər icazə verdi, mən bir-iki gün vaxt sərf elədim, getdim onu tapdım, institutda tapdım. Söhbət elədim, hətta kafeyə onu bir-iki dəfə qonaq elədim filan. Axır ki, dilə tutdum, onu gətirdim. Bizim üçün ayrıca leksiya oxudu. Bir nəfər də nağara çalanımız vardı, cavar oğlan. Onu hipnoz elədi. Bu çıxıb gedəndən sonra həmən oğlanı çağırdım otağıma. Mən başladım onun elədiyi hərəkətlərlə. Gördüm, bu hipnoza düşdü. Bu məndə həvəs yarattı. Getdim yenə həmən Kaşpirovskini tapdım və xahiş elədim ki, mənə kömək elə. Ədəbiyyatların siyasında hansı kitabları mən oxumalıyam ki, bu sənəti öyrənim. O çox çətinliklə, naz qəmzəylə axırı ki, 4 kitabın adını mənə dedi. O kitabları oxuyandan sonra mən gündəlik həyatım 2-ci kursda, 3-cü kursda, 4-cü kursda oxuduğum müddətdə ancaq hipnoza həsr olmurdu. Hipnoza aid olan məndən sorsalar ki, neçə kitab oxumusan, desəm ki, 50 dənə, 100 dənə bəlkə də azdır. Və bu sənəti öyrəndim və bu da məni gətirib psixiatriyaya çıxartdı. Ona görə ki, hipnozu bilirsənsə, bu psixoterapiyanın kötüyüdür. Sən ancaq psixiatriyanı sənət seçməlisən. Mən də ona görə psixiatriyanı sevdim, seçdim və institutu qutaranda baxmayaraq ki, məni cərrahiyyə kafedrasına göndərirdilər. Mən institutda
İnstitut Komsomol Komitəsinin birinci katibi olduğum için beni de yaxşı bir təyinatla karşılamak istediler. Ancak ben dedim ki, ben psikiyatr olmak istedim. Hamı təəccüb elədi ki, niye sən cərrah olmak istəmirsən? Hamı cərrah olmak istedim. Dedim, ben istemiyorum. Neyse, axırı o təyinatı aldım ve o günden bu hadis olub 1968-ci ildə bugünə qədər psikiyatriya sahəsində çalışıram. Ağac torpaqdan suyu canına çəkir, nəticədə meyvə verir. Kitabları oxuduz, indi isə kitab müəllifisiniz. 13-dən çox kitab çap elətdirmişəm, onların əksəriyyəti təbabətə psikiyatriya aiddir. Və hətta dərsliklər universitetdə hazırda tədris olunan bir çox dərsliklərin müəllifisiniz. Mən 4 dəfə çap oldum. O cümlədən bir dəfə İstanbul'da çap olunub. Türk dilində, yəni Türkiyədə də o kitabdan istifadə olunur. Tibbi psixologiya kitabının da müəllifi mənəm, oğlum Fuad'ın bərabər o kitabı tərtib eləmişik. Bu, çoxlu məqalələr var, məqalələrimiz sayı 200-dən artıqdır. Kitablar dediyim kimi 13 kitab çap elətdirmişəm. Kitablara yenilikleri əlavə edirsiniz mi? Məsələn, ümumiyyətlə belə bir təsnifat var. Z nəsli, Y nəsli və insanların doğulma ilinə uyğun onları bir hərflə adlandırırlar və bu gələn 2000-dən sonra doğulan uşaqlara Z nəsli deyirlər. Nəsillər arasında psixi xəstəliklərin təsnifatı dəyişir, fərqli olurmu? Məsələn, deyirlər ki, belə bir məşhur deyim var ki, yeni gələn bəşəriyyətin yeni cəmiyyəti daha infantildir, daha dözümsüzdür, daha fərqli düşünür. 10 il, 15 il bundan əvvəl psixoloji problem sayılan nəsnələr indi gənclər arasında norma sayılır. Bu dəyişiklikləri nəsillər, kitabla, dərsliklərdə necə əks etdirirsiniz və hər nəslin öz sağlamlıq, psixi sağlamlıq təsnifatı olur mu, yoxsa bu ümumilikdə bəşəriyyətin psixikası dəyişməzdir? Psixiyatriya qədər dəyişikliyə uğrayan heç bir ixtisas mən tanımıram. Və ona görə də hər dəfə beynəlxalq təsnifat çap olunanda bir təsnifat o birisindən xeyli fərqlənir. Bizdə indiyənə qədər 10 dəfə belə dəyişiklik olub. Bizdə deyəndə MDP məkanında, SSRI məkanında. O 10 dəfənin hərəsində xeyli dəyişikliklər olub. İndi son 11-ci baxışı tərtib eləmişik, indi onu çap eləyəcəyik. Baxırsan ki, 10-cudan çox-çox fərqlənir. Ona görə ki, psixi xəstəliklərin diaqnostikasında xeyli anlaşılmamazlıqlar var. O nədən ibarətdir? Psixi xəstəliklərin çoxu obyektiv müayinədə məhrumdur. Yəni, aparatura, laboratoriya bizim xəstəliklərə diaqnoz qoya bilmir. Biz ancaq şifahi, müşahidə, söhbət nəticəsində diaqnoz qoyuruq. Bu diaqnozun məsuliyyəti isə psixiatriyadakı kimi heç bir sahədə bu qədər yüksək deyil. Anlaqsızlıq məsələsi. Ruhi xəstəliyə tutulan adam cinayət eləyirsə, cinayətin ağırlığından asılı olmayaraq, o məhkəmə məsuliyyəti daşımır. Bu özü çox böyük bir anlayışdır. Bunu isə diaqnoz müəyyən eləyir. Diaqnozdan asılı olaraq o ya türmüyə gedir, ya ömürlük cəza alır, ya da xəstəxanaya gedir müalicəyə. Bunu isə biz təyin eləyəndə aparaturadan istifadə edə bilmirik, ona görə də səhvlərə yol verə bilərik. Həkimin təcrübəsindən asılı olaraq o düz diaqnoz qoya bilər, səhv diaqnoz qoya bilər, xəstə anlaqsızdır, onu anlaqlı hesab eləyə bilər və yaxud da əksinə. Belə hallar bizdə çox olur. Təəssüf ki, bu bizim ixtisasımızın spesifikasıdır. Professor, hipnoz sayəsində insanı yarı yuxulu vəziyyətə gətirib, həqiqətən bu cinayəti eləyibmi, eləməyibmi? Soruşma olar, yoxsa bu praktikada işləyir? Bəzən olur, bəzən yox. Bunun üçün o, somnambulizm deyilən stadiya çatdırılmalıdır, yəni hipnozun ağır dərəcəsi. O, hər şeyi açıb danışacaq. Dediniz ki, norma sayılır bəzi xəstəliklər. Ümumiyyətlə, insan psixikası üçün
Norma nədir? Çünki bəzilərimiz yüksəkdən gülməyi sevirik, bəzilərimiz yüksəkdən gülməyi ayıb sayırıq. Yəni, bu insan normaldır deməyimiz üçün qarşımızdakı insan hansı keyfiyyətlərə və cəhətlərə malik olmalıdır? Psixiatriyanın, eyni zamanda psixologiyanın ən mürəkkəb nöqtəsi ilə budur. Heç bir yerdə yazılmayıb ki, normal adamın psixikası necə olmalıdır? Təfəkkürü, yaddaşı, baxışı, hərəkətləri. Norma hardadır, patalı. Heç yerdə yazılmayıb ki, gülmək lazım olanda insan necə gülməlidir? Dodağı nə qədər qaçmalıdır? Neçə dişi görünməlidir? El adam var ki, gülür, heç dişi görünmür. El adam var ki, qəhqəhə çəkir, gülür. O da normadır, bu da normadır. Ona görə də biz bu cəhətcər çox zəif cəhətimizdir. Ancaq biz məcburuq şəxsi müəyyən eləyək. Bunun psixikası normaldır və yaxud da qeyri-normaldır. Bunun üçün o həkimin özünün həyat təcrübəsi zəngin olmalıdır. Beynəlxalq... Norma nədir, patologiya nədir, o anlayışı o qədər dərindən bilməlidir ki, o səhvə yol verməsin. Ancaq təəssüf ki, biz psixopatiya deyilən, şəxsiyyət pozuntusu deyilən diaqnozda səhvlərə yol verilir. Ancaq o səhvi yüngülləşdirmək üçün biz o şəxsə mərhələ-mərhələ diaqnoz qoyuruq. Məsələn, var normal xasiyyət, xasiyyətin deviantlığı, xasiyyətin fərqli xasiyyət, sonra gəlir psixopatiya və yaxud da şəxsiyyət pozuntusu. Birbaşa biz şəxsiyyət pozuntusu diaqnozunu qoymuruq. Onun yəni yüngül formaları var, o ola bilər. O hələ əsl patologiya deyil. O heç bir cinayətdən azad eləməyə imkan vermir. Ancaq ağır psixopatik pozuntularda cinayətdən, cinayət məsuliyyətindən azad eləmək mümkün olur. Onu demək istəyirəm ki, obyektiv metodların olmaması, laboratoriyanın, tədqiqat metodlarının bizə kömək eləməməsi psixiatriya çox baha başa gəlir. Ona görə də biz daha təcrübəli olmalıyıq, daha həssas olmalıyıq, çalışmalıyıq ki, səhvlərə yol verməyik. Professor, qızıl standartlardan, xəstəliklərin beynəlxalq təsnifatından danışdınız, onların tərcüməsindən. Amma bir çox mütəxəssislər qonağım olub və şikayətlənirlər ki, beynəlxalq standartlar bəzən yerli tətbiqdə axsayırlar. Yəni, bu beynəlxalq standartları ölkəmizdə daha uyğun, mentalitetimizə uyğun, davranış və vərdişlərimizə uyğunlaşdırmaq mümkün olurmu? Yox, ona icazə yoxdur. Hər il ESNG çərçivəsində, ESNG yox, dünya çərçivəsində, MKB deyilən, XBT deyilən, Azərbaycan dilində xəstəliklərin beynəlxalq təsnifatı deyilən kitab çap olunur. Orada bütün ixtisaslar üzrə diaqnozlar müəyyən olunur. O diaqnozları dəyişmək mümkündür. O diaqnozu ancaq iki ölkə dəyişir. Amerika, Kanada. Onların öz təsnifatı var. Nəyə əsaslanaraq dünyadan kənar eləyirlər? Onlar deyir ki, biz də fərqlidir də, biz öz bildiyimiz kimi eləyirlər. Bəs nəyə görə digər ölkələrə dünyanın bütün ölkələri Yaponiyadan tutmuş, Almaniyaya qədər, Afrikadan tutmuş, Qafqaza qədər hər yerdə MKB və yaxud da XBT-dən istifadə olunur. Bizim bugün istifadə edədiyimiz XBT 10-cu baxışdır. 11-ci baxışa da keçməyə hazırlaşırıq. Yəqin gələn ildən biz 11-ci baxışdan istifadə edəcəyik. Professor, çox məsuliyyətli bir peşənin sahibisiniz. Özünüz də qeyd elədiniz ki, məhkəmədə insan taleyinə bəzən siz qərar verirsiniz. Xəstəxanada olmalıdır, yoxsa azadlıqdan məhrum olub həbsxanaya getməlidir. Eyni zamanda siz məhkəmə psixiatriyası üzrə beynəlxalq ekspertsiniz və sualım sizə belədir ki, bir insanın cani, qatil, cinayətkar olmağı üçün bu, onun daxili yaşantılarından yaranan problemdir, yoxsa cəmiyyətin burada çox ciddi rolu var, ətrafdakı insanların? Psixi xəstəliklərin əmələ gəlməsində cəmiyyətin rolu var desək,
yəqin ki, səhv eləyərik. Ancaq müəyyən dərəcədə onun təsiri var. Cəmiyyətin, ailənin, ətraf mühitin təsiri var. Ancaq o çox ciddi deyil. Məsələn, şəxs şizofreniya tutulmalıdır. Ha? Travmalar tutalım. Uşaq vaxtı zorakılığa məruz qalan bir insan böyüyürdü. O qrup xəstəliklər başqa. Biz ən ağır xəstəliklərdən söhbət gedir. Depressiyalardır, şizofreniyadır, ondan sonra psixopatiyaların özüdür. Burada irsiyyətin də rolu var, cəmiyyətin də rolu var. Ancaq o şəxsdə anadan gəlmə, o xəstəliyin başlanğıcı yoxdursa, o xəstəliyə tutula bilməz. Məsələn, şizofreniya tutulmaq üçün mütləq anadan gəlmə başlanğıcı olmalıdır. O yoxdursa, o adam şizofreniya tutulmaz. Travmadan mümkün deyil. Heç olmasa 25% başlanğıc olmalıdır. Sizcə psixiatrlar, ümumiyyətlə varmı assosiasiyada bu xidmət və ümumiyyətlə bəzi insanlar var ki, evdən küçəyə çıxa bilmirlər. Ya çəkisinə görə, ya qorxusu var, ya nəsə apatiyası var. Psixiatrlar səyyar xidmət göstərməlidir və ölkəmizdə bu xidmət varmı? Yəni, evə gedib olduğu yerdə müalicə eləmək xəstəni, onu xəstəxanaya gətirmədən, müalicə yerini gətirmədən. Yox, bəzən evdə də gedir, baxırıq. Bütün poliklinikalarda psixiatrlar var. Onların özlərinin sahəsi var, iş sahəsi. O sahədə xəstə varsa, xəstə ambulatoriya gələ bilmirsə, gedib evdə baxmalıdır, orada diagnoz qoymalıdır, orada müalicə təyin eləməlidir. Oradan birbaşa xəstəxanaya göndərməlidir və s. Yaponiyanın adını qeyd elədiniz bayaq söhbət əsnasında və bilirik ki, Yaponiyada da böyük uğurlarınız var, orada da bilik mübadiləsinə getmişsiniz. Yaponların xalq olaraq qəribə bir xasiyyəti var deyək. Onlar övladlarına uşaq yaşdan emosiyaları bildirməməyi öyrədirlər. Ümumiyyətlə, Yaponlarda möhkəmdən gülməkdə, danışmaqda, qəzəbi göstərməkdə hamısı ayıb sayılır, qeyri-etik sayılır, belə deyək. Bir insan emosiyalarını yaşamasa və daim özünü kontrolda saxlasa, bu fəsad yaratmaz mı? Yaponiya intihar üzrə dünyada ölkələr sırasında birincilərdən olub həmişə. Bu onun mu səbəbidir? Emosiyaları dəhşətli dərəcədə qatdarcasına idarə eləməyin. Bilirsiniz, onu demək də olar, deməmək də olar. Yaponların elə bir hərəkəti yoxdur ki, onu mən tənqid eləyə bilim. Hamısı düzgündür. Hamısının əsası var, hamısının yerində tətbiq olunursa xeyri var. Ancaq eyni zamanda niyə Yaponiyada bəzi xəstəliklər, o cümlədən intihar yüksəkdir, o bütün mədəni ölkələrə aiddir. İnkişaf eləmiş ölkələrdə bir qayda olaraq intihar yüksək səviyyədədir. Müsəlman ölkələrində zəifdir. Bu, dinin də burada təsiri var, ailə mədəniyyətinin də, ailə tərbiyəsinin də çox şeylərin burada iştirakı var. İndi Yaponlarda bu yüksəkdirsə, bu o deməkdir ki, təkcə Yaponu. Məsələn, Belarusiyada, Rusiyanın özündə çox yüksəkdir. Pribaltik ölkələrində çox yüksəkdir. Avropanın bir çox ölkələrində. Nədir? Yaxşı həyat insanı yaşamağının maraqsız, darıxdırıcı edir? Yox, o sərbəstlik ki var, sərbəstlik. O bir çox hallara yol açır. O sərbəstlik bəzən məhdudlaşdırılanda insan özünü çərçivədə hiss eləyir. Bir çox hərəkətləri eləmir. Ancaq bütün hərəkətlərə icazə varsa, orada hər şey sərbəstdir. Özünü öldürmək də sərbəstdir. Zəhni xaos. Bizdə isə Quranda yazılıb ki, özünü öldürmək ağır cəzadır. Deyirsiniz ki, qorxduğumuz üçün yaşayırıq, müəyyən özünü öldürmək. Mənada bəli, qorxuruq, ailə tərbiyəsi var, Quran-ı Kərim var, dinin təsiri var, bunların hamısını nəzərə almaq lazımdır. Psixiatrlar həm də cəmiyyətin ən ağıllı insanları sayılırlar. Nietzsche-nin ali insan obrazı var. Hazırda mövcud olan insanın bir üstü. Daha xeyrxalq, daha ədalətli, daha maştablı. Sizcə, bəşəriyyətin ali insan
obrazına, ali insan mərtəbəsinə çatmağına nə qədər var? Neçə il, neçə əsr? Bizdə? Ümumiyyətlə dünyanın insanları. Dünyada hər yerdə eyni deyil axı. Deyək ki, Afrika ölkələrini Avropa ilə müqayisə eləmək olmaz. Bizdə deyək. Bizdə orta səviyyədədir. Nə Avropaya çatmamışıq, nə də Afrika kimi geridə deyilik. Orta səviyyədəyik. Ancaq mənə elə gəlir ki, il bə il bu proses yaxşılaşır, yaxşılığa doğru gedir. Mən məsələn, yaşımdan asılı olaraq 50 il bundan əvvəli çox yaxşı təsəvvür edirəm, 60 il bundan əvvəli təsəvvür edirəm. Nə qədər inkişaf var Azərbaycan xalqında, onun psixologiyasında, onun durumunda, onun yaşayışında. Çox adam bəyənmir, düz mülahizə aparmır. Ancaq əslində o qədər ciddi dəyişikliklər var ki, bunu görməmək mümkün deyil. Bu getdikcə davam edəcək. Ola bilsin ki, 50 ildən sonra biz də bugünkü Avropanın səviyyəsinə çatacaq. Ola bilsin ki, amma mən düşünürəm ki, bu qaçınılmaz prosesdir. Çünki inkişaf elədikcə ölkələr digərlərində özündən bir yerə aparırlar bir şəkildə və sizin kimi ziyalarımızın sayəsində düşünürəm ki, bu o qədər də uzaq tarix deyil. Professor, qidanın psixikaya təsiri var mı? Əlbəttə. Sağlamlığın, insanın sağlamlığının 3 amili var. Onlardan biri də qidadır. Biri hərəkətdir, biri qidadır. Biri hərəkət, biri qida, biri nədir? Biri də özümü stresdən qorumaq. Aha. Bunları nəzərə almaq lazımdır mütləq. Onların rolu çox yüksəkdir. Qida, elə qidalar var ki, araq da qida hesab olunur da. Narkotik maddələr də o siyahıya daxildir. Onlardan istifadə insanları xəstələndirir. El adam var ki, normal qidalanır. Onlarda mədə, qaraciyyər xəstəlikləri, bağırsaq xəstəlikləri çox aşağı səviyyədə olur. Mən məsələn, bütün xəstələrə tövsiyə edirəm ki, gündə bir dəfə mütləq duruq örək yemək lazımdır. Əsl qida duruq örəkdir. Ancaq nədənsə biz azərbaycanlılar daha çox kebabları sevirik, kobud, mədiyə ziyan olan yeməkləri sevirik. Ona görə də bizdə mədə bağırsaq sistemi xəstəlikləri daha çoxdur. Qidanın psixikaya da təsiri var orqanizmində. Orqanizmdə bir üzv pozulursa, o mütləq psixikaya, o adamın əhval ruhiyyəsinə təsir eləyir. Əhval ruhiyyənin pozuntusu isə birbaşa psixiatriya demək. Müəyyən yaşdasınız, o yaşdasınız ki, artıq həyata çox təcrübəli günlərin prizmasından baxa bilərsiniz. Bu sualı da sizə verməsəm olmaz. İnsan üçün ən vacib üç dəyər nədir? Hansı dəyərlərə sahib olan insan ağıllıdır, kamildir? Öz yerini bilmək, bacardığı işi axıra qədər öyrənib, onun sənətkar olmaq, onun zirvəsinə çatmaq. Şər işlərdən uzaq olmaq paxıllıqdır, ondan sonra xəyanətdir, cürəbəcür digər mənfi əlamətlərdir. Sonra içkidir, narkotikadır, onlardan siqaretdir, onlardan uzaq olmaq. Siqaretin vurduğu zərəli heç nə vurmur. Ancaq təəssüflər olsun ki, bizim cavanların çoxu soruşan gündə 2-3 paçka siqaret çəkənlər var. O, özünü məhvə doğru aparır. Siqaretin mən elə əleyhinəyəm ki, hətta məsləhət bilərdim ki, hərdən birdən içki içsin, ancaq siqaret çəkməsin. Deyirlər, hər siqaret 11 dəqiqə intihardır. 11 dəqiqəlik ömrün bəli, sonlandırılmasıdır. Bəli. O siqaret çəkənlər daha çox xəstəliklərə tutulur. Xüsusilə xərçəng xəstəliyinə, ağciyər xəstəliklərinə. Professor, bir çox dərsliklərin müəllifi olmağınızla bərabər bir çox müalicəvi metodikalarında əsasını qoymuşsunuz. Hazırda Azərbaycanda
psixiatriya elminin, eyni zamanda xəstələrin müalicəsinin necə qiymətləndirirsiniz? Qənaət bəxşdir mi? Çünki mənim bir çox ətrafımda tanışlarım var, media sahəsində də, digər sahələrdə də. Görürəm ki, insanın çox ciddi şəkildə mütəxəssisə ihtiyacı var. Yəni, həyat bir labirintdir də, bilmirsən hara gedirsən və görürsən insanın baxışından onun bu həyatda azdığını görürsən, yolunu tapa bilmədiyini görürsən, özünü hansısa bir hissədə itirdiyini görürsən. Məsləhət bilirsən ki, mütəxəssisə ged, mütləq sənə kömək olacaqlar, dəstək olacaqlar, ən azından prioritetlərin nədir, dəyərlərin hardadır, nə ilə məşğul olmalısan yön göstərəcəklər. Deyəndə də ki, mütəxəssis yanına ged, hələ də 21-ci əsr olmağına baxmayaraq çox ağır cavab verirlər, dəliyəm mən bəyəm, mən niyə psixiatra getməliyəm, sadəcə problemim vardır. Amma görürsən ki, getdikcə məhv olur, günlərlə evdən çıxmır, yemək yemir, necə kömək eləyək, onlarla necə davranaq, mütəxəssisə necə yönəldək, inandıra bilməyibmi hələ psixiatrlar insanları ki, onlar ruhların müalicə eləyə bilənlərdirlər? Bilirsiniz, iki amil var ki, o insanların psixikasına, davranışına çox güclü təsir göstərir. Onlardan biri, biz sosializmdən kapitalizmə keçmişik. Bu. Çox güclü faktordur. İkinci, telefondur, kompüterdir, müasir texniki vasitələr. Bunlar da çox güclü təsir edir. Bunlar insanın həyatını, psixologiyasını, davranışını o qədər dəyişib ki, bəzən tanımaq olmur. Bunların qarşısını almaq da qeyri-mümkündür. İndi biz kapitalizmdən təzdən sosializmə qayıtmayacaq ki, kapitalizm artıq bizim yolumuzdur. Telefondan heç kəs imtina elə bilməz. Kompüterdən heç kəs imtina eləmək istəmir. Televizora baxmaq. Bunların hamısı indi bunların qarşısını almaq üçün güclü tərbiyə vasitələri olmalıdır. O tərbiyə vasitələri birinci ailədən gəlir, məktəbdən gəlir, iş yerindən, həkimlərin iştirakı ilə. Bunların hamısından maksimal dərəcədə istifadə eləmək lazımdır. Uşaq vaxtından necə tərbiyə verilirsə, o ömrünün axırına qədər gedir. Vay o adamın halına ki, uşaq tərbiyəsini görmür. Uşaqlıqda onun tərbiyəsi ilə ciddi məşğul olan adam olmur. Ya ailənin səhvidir, ya məktəbin səhvidir. Ona görə uşaqlıqdan çox şeyləri insanlara öyrətmək lazımdır, başa salmaq lazımdır. O tərbiyə ilə o yaşamalıdır. Qarşınızda Azərbaycan Psixiatriya Jurnalını görürəm. Bəli. Bu da çox güman ki, cəmiyyətin ərsəyə gətirdiyi nəşirlərdəndir. Bəli. 1999-cu ildən nəşr olunur. Psixiatriya Jurnalı Azərbaycanda tibbi müəyyən sahələr üzrə dərc olunan jurnallardan birincisidir. Bizdən qabaq heç bir ixtisas öz jurnalını buraxmayıb. Nə cərrahlar, nə terapevtlər, nə ginekologlar, nə göz çəkmə, heç kəs. Ancaq bizdən 3 il, 5 il, 10 il sonra o ixtisas sahibləri öz jurnallarını buraxıblar. Ona görə biz burada birincilər sırasındayıq. Bu jurnalda Azərbaycan Psixiatri Assosiasiyasının orqanıdır. Bugünə qədər dərc olunur, yayılır. Profesor, sadəcə yerli mütəxəssislərin yazıları var, yoxsa tərcümələr də var? Hər cür tərcümələr də var, ingilis dilində də bəzən çap olunur, rus dilində çap olunan məqalələr var. Kim hansı dildə yazırsa, o dildə də çap olunur. Bizdə dil problemi yoxdur. Ancaq jurnalın ümumi adı Azərbaycan Psixiatriya Jurnalı gedir. Profesor Nadir İsmailov qonağımız idi. Profesor, çox təşəkkür edirəm. Əlbəttə, vaxtımız məhduddur. Bütün ürəyimiz istəyən sualları sizə vermədik. Yaşınızın kamil çağında sizdən öyrənmək istədiklərimiz, bizdən daha çox gördüyünüz Azərbaycan haqqında biliklər almaq istərdik. Amma ümid edirəm ki, 2024-cü ildə Assosiasiyanın yeni konferanslarında, yeni tədbirlərində, eyni zamanda bizim Səhiyyə kanalında yenidən görüşmək imkanımız olacaq və orada da sizin bu dəyərli biliklərə sahib olacaq. Məmnuniyyətlə, çox sağ olun. Mən də razı qaldım.
Ancak onu qeyd edeyim ki, danışdığımız məsələlərin ayrı-ayrılıqda, hamısı haqqında saatlarla danışmaq olar. Bəli, daha geniş danışmaq olar. Ancak veriliş ona imkan vermir. Ona göre biz bir çox məsələləri teleqraf dilində bəli, lokalik şəkildə çatdırmağa çalışdıq, çünki vaxtımız az idi. Mən bugün de sizinlə sağollaşıram. Düşünürəm ki, Səhiyyə Televiziyasının xüsusi buraxılışında gələn qonaqlardan razısız. Bunu şərhləriniz deyir, bunu baxış sayı deyir və bunu geri dönüşləriniz deyir. Çox sağ olun ki, izləyirsiniz. Çox sağ olun ki, kamil insanların söhbətinə ehtiyac duyacaq qədər özünüzü yetişdirmişsiniz. Və kamiliyə doğru can atan, elm adamlarının söhbətindən zövq alan xalq nümayəndələrimiz olduqca biz daha böyük, daha geniş və daha aydın təfəkkürə malik olacağıq. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.